Salam dostlar, kanalıma, videoma hamınız xoş gəldiniz. Bugün bədənimizi toplayırıq. Tək başımız qalıb, buna baxın. Heç nə görənmirik yerdən. Hər nəysə, bədənimizi toplayıb biz də beləncil olacaq. Baxın, adam bədənini toplayıbdır. Birinci buralardan başlayaq. Getdik. Bu kimin ayağıdır? O, Nihat Bağırov ayağı, mənim ayağımı tapdım. Sonra. Bu kimin ayağıdır? Maxim. Bu bizim deyil. Hə, siz də like atıp abone olmayı unutmayın. Getdik. Hə. İndi buzlu diyara gəlmişik. Buzlu diyar. Hər nəysə. Sahiblə də video gəlməsini istəyirsinizsə like atıb abone olub və yorumlara da yazın ki, hə, bu nədir? Və yazarsınız ki, sahiblə də video gəlsin. Maksim nə yağıdır bu? Yarıya gəl. Hər nəysə. Gedək. Bədənimizi tamamlamağa çalışırıq. Mənim ayağım hanı, ya da ki sinəm, ya da ki qollarım. Orada bir ayaq gördüm deyəsən. Yox. Bir dəqiqə, hara gedə bilərik? Hələ ki ayaqlanıq. Gedək. Qısa yerlərdən gedə bildik. Getdik. Sonra. Oo. Telefon biraz kasır. Yəni kasır biraz. Kasmasa qəşəng oynarıq. Getdik. Mənim bədənim hanı? Bu arada 3 dəqiqədə bədənimizi toplamağa çalışırıq. Toplayanmasaq video sona ərər. Deyəsən toplayanmadıq. Toplayanmadıq eləmi? 3 dəqiqə. Dostlar, bədənimizi toplayanmadıq, uduzduq. Sizdən gələn cəzaları eləyirəm. Yəni qəşəng cəzalar yazın, yəni çox ağır olmasın. Yəni getdik. Sağ olun. Bay bay.